kapısına 8. Üzdün mü? Demek ben de çok otağım var. 2. Ne çok otağım olacak? 2. Bu birinci otağım. Bu da ikinci otağım. Diğer adetlerden biri o birinin 4 katından. Yani bu adet bu adetten 4 dəfə böyüktür. Onda uşaqlar bak 4 dəfə deyəndə hemen buna 4 dənə kvadrat çəkəcək. Burada bir dənə kvadrat var. Burada isə 4 dənə kvadrat var. Bu ədəd bundan 4 dəfə çoxdur. 4 qatından 17 vahid kiçikdir. O kiçikdir nə deməkdir? Balacadır da. Hansı əməldir? Çıxma. Əgər desəydi böyükdür onda toplama işarəsi olur. Amma deyir ki kiçikdir. Onda yazıram 17. Bu iki ədədin cəmi nə qədərdir? 98. İndi mənim burada artığım nədir? Sahib, burada mənim artığım nədir? 17. Mən bu 17-ni məhv eləmək istəyirəm. Keçirmək istəyirəm sərhərdin o tərəfinə. Çıx 17-sə nə olacaq? Üstə gəlsə gəl 17. Üstə gəl 17. Ay, sağ ol. Demək, mənim birinci misalım belə olacaq. 98, üstə gələk 17. 8 ilə 7, 15. 115. Bir yanda 10, 15. 115. Aha, bu getdi. Neçədən kvadratın qalıb bərabər? 5 kvadratın cəmi 115-dir. 115 verəcəm. 5 kvadratımın cəmi 115-dir. 1 kvadratı tapmaq üçün Yusif nə edəcək? Mən bir də kvadrat tapmaq üçün 115-i 5-ə böləcəyəm. Bəs. İkinci misalım olacaq. 115 böl 5. 21-in içində 5 2 dəfə 10